biz bizi itmizin də xatirəti var. Biz bizi itmizin də xatirəti var. Nə sual varsa onun atveti var. Nə sual varsa onun atveti var. Orxan da deyə bunları sürüdü hamsı sürüyə. Biz açan dur gəlirik binə qədiyə. Bələddi bütün başı binə qədiyə. Kəndin naxsaqqalı aftar tetim var. Biz bizi nə sual varsa onun atveti var. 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 Gəzmişəm çox el obanı görmüşəm. Odun yandırdan sobanı görmüşəm. Dünən yuxuda babanı görmüşəm. Belə də hamvuz üçün bir veti var. Belə də hamvuz üçün bir veti var. Biz bizi yitimizin də katleti var. Atveti var, belə də hər sualın atveti var. Ey ay cahan keş sən ölməyirsən mi? Nə olub özbə gəlməyirsən mi? İmanlısan axı bilmirsən mi? İmanlısan yuxuda bilmirsən mi? O yerə ruhumuzun gəl geti var. O yerə ruhumuzun gəl geti var. Biz, bu xanım bizi özünə gəzib dur beşilər. Elə bir söz deyərəm ki deşilər. Kişi kəndində deyərlər kişilər. Bakının gül kimi mentaliteti var. Yan-yana gedir. Hansı yerdəki qədim yana gedir. Seyidim bomba peçat kubleti var. Seyidim bomba peçat kubleti var. Nəzər yadı kimi batmaq olar. Belə meyxanədə də yatmaq olar. Ay pələk, bunları neçəyə satmaq olar. Çentralinin ucuz marşeti var. Çentralinin marketi var. Biz bizi yitimizin da katleti var. Bunlara düzünü diyen zengin deyir. Bu cahan keşti ahi ne istiyir? Rast kişi kendinde kişiler deyir. Sen demesen pramoy zapreti var. Sen demesen pramoy zapreti var. Sizə bu meyxanada gəldi həvəs. Ay Vüqar Orxanda da vardı nəfəs. Ulduz zirə, sonra qarpız, sonra yes. Seydim pin kodu var, sekreti var. Seydim pin kodu var, sekreti var. Ay Rəşad sentralin bu yandadır. Ay Rəşad sentralin bu yandadır. Sən deyən söz satılır dükandadır. Bunların hamısı hələ gör aksizi var, etiketi var. Hələ gör aksizi var, etiketi var. Biz bizi yitimizin də qatili. Kim axı qiymətini verib bunun? Sözüm ürəyinə gedib girib bunun. Kişi çoxdan işini görüb bunun. İşdən azad eliyün dekreti var. İşdən azad eliyün dekreti var. Sıxacam sən belə hın
göreceksen, zirreden biri de düşen göreceksen. Başında pistoletin manjeti var, başında pistoletin manjeti var. Biz bizi gitmişim de kardeşi var. Ayşe sende yaşlı cehet olsun, ele meyhane diyum balet olsun. Yüz tane avtomat pistolet olsun, onsuz da Orhan'ın branjleti var. Onsuz Orhan'ın branjleti de. Vay Orhan ilahi yıksın evini, ne var yine bırakmışsan yivini. Orhan o kadar sevir Xəzər TV'ni, ofisinde Tolik'in portreti var. Ofisinde Tolik'in Orhan şair kimi mena tanıyır, onu hamı misra misra tanıyır. Binə qədi hamımızı əla tanıyır, hamının arxivi var, anketi var. Hamının arxivi var, anketi var. Biz bizi gitmizin məqaleti var. Bu iştablar var ağlacınan, şairi axtarıb soraqlacınan. Sən vüqar özünsün gülaqlacınan. Tolik'in maşını var, planşeti var. Tolik'in maşını var, planşeti var. Şair odur ki onun yoxdur təni, baş dağalıdır bu başa düşər məni. Cahan keş uşaqsan alladar səni. Ağanın Moskovski kompeti var, ağanın Moskovski kompeti var. Biz üyitimizin də qadreti var. Mənə dostlar diyanıb arxa dayaq, yenə konfetdən edir burada soraq. Azmısansa ayıb balarlıq uşaq, konfet nədür azmısansa uşaq. Gəl verim yaxşı ciyər paşteti var, gəl verim yaxşı ciyər paşteti var. Burada az yaşlı Qazəl xan özüməm, pələgin toyunda aslan özüməm. Pələng bilir bunu aslan özüməm, özümən. Bunların tək qızıl brasleti var, bunların tək qızıl brasleti var. Bizi yetimizin də qatleti var. Ay vüqar balaca qınadım səni, Orhan olmayacaq ki Tolik'in təni. Xəzərdə pələk qarşılayır məni, orda hamının xüsusi kabineti var. Orda hamının xüsusi kabineti var. Biz yetimizin də kabineti var. Torfağı kətdə belledi mirfəri, əlini bulara yelledi mirfəri. Çətini kiyini melledi mirfəri, vuracaq su boyu çüzoyu dupleti var. Vuracaq su boyu çüzoyu dupleti var. Ay cahan geç təbimiz sazdı hələ, meydanda bezat qazdı hələ. Sən qızılsan probun azdı hələ. Qızılın 50 cür predmeti var, qızılın 50 cür predmeti var. Ha, Orxanın qurban kesərdim boyuna, bir söz attım uşaq düşdü oyuna. Meymun gecikib pələngin toyuna, çünki bunda meymun immuniteti var. Çünki bunda meymun immuniteti var. Bizə nə var içimizin? Bu vüqar Orxanı incitməyə çaş, bildiyim bunlara öyrətməyə çaş. Adamın dirişası gedməyə çaş. A bunun patologu var, parketi var. A bunun patologu var, parketi var. Bizi itimizin də qatleti var. Ey adam var min bir bəlaya uğrayır, şeytan onun hər hiləsini uğrayır. Şeytan hər istediğini uğrayır, bu cahan keşin də qarnı ağrıyır. Aparım bəcə uşağın tuvaleti var, aparım bəcə uşağın tuvaleti var. Buna bak görüşmə neysun qarışır, gah küsür gah da mənlə barışır. Mirfərid mə biliyarddan danışır, tək bətək gəlsin oynayan. Bizi yetimizin də qatleti var.
üçümüzdə deyir odunun yanır petimizdə. Biri yüngüllü gedir içimizdə, yüngül atletikanın atleti var. Yüngül atletikanın atleti. Sözlü gör nə gözəl meydandı, eşidib sonra demiyin nöqsandı. Mənim üçün həyat özü bir zindandı. Sonda da yaxşı cayıl var, beti var. Sonda da yaxşı Qoreyisi yığılasan, məni sən meyxana ilə qıdığılasan, Ruslan bir də bu cür qatıqılasan, görəcəksən orovun langeti var, görəcəksən orovun langeti var. Bağmədir sözlü Bezat qaz birdi, belə də meyxanada saz birdi, bu söz baz döyür nağıl baz birdi, məndə arxivdə bunun disketi var. Məndə arxivdə bunun disketi var. Geçsə məni, Ruslanın olmayıb heç vaxtı təni. Doğrudan Seyid bağışlasın məni. Seyiddir doğrudan bağışlasın məni. Bunların göydə məli ilə seti var. Bunların göydə məli ilə seti var. Deyəsəm meydanın ol ceyardı, bilən bilir nə cürnə o yardı. Hamı tanıyır bu şair o yardı, mən babam illərdir sənətkardı. Bal əli boyda bir klarnet var, bal əli boyda bir klarnet var. Biz bizü yitimizin də katleti var. Məni heç kim ata bilməz kənara, bu klarnetlə qalıb dur avara. Dalıca zurna qavalnan nağara, dəstə dörd nəfərdür kvarteti var. Dəstə dörd nəfərdür kvarteti var. Biz bizü yitimizin də katleti var. Ha, özü də qoşulsa kvinteti var. Adam var görər onun baxışı bilər, məni çox seyir sənətin naxışı bilər. Babon sənətkardırsa yaxşı bilər. Zəng elə gör babovun bir çeti var. Zəng elə gör babovun bir çeti var. Heç bunun meyxanasın ammiya sus, bal əli gərəkdi göz yummiya sus. Cavandı buna hamımız cummiya sus. Bu işin növbəsi var, osreti var. Bu işin növbəsi var, osreti var. Biz bizi anlaş babali, belə tez kəm batasam, qoymaram mən çəti çətlə qatasam. Sözümün balaca kayfım tutasam, onda şey var, kakayım var, meti var. Onda şey var, kakayım var, meti var. Biz bizi yitimizin də katleti var. Siz yanda cəmatın dəstəyinə baxın, fələngin oğulça istəyinə baxın. Operator bunun köynəyinə baxın, diqqətlə Orxanın köynəyinə baxın. Məndə o pamazının vilvetim var, məndə o pamazının vilvetim var. Bizdən nə var etsin? Bunlar mənim lağ edirlər nəyimə, onsuz da hamı gəlir dəstəyimə. Köynəyimə istəyirsə dəyişək usbeti var, istəyirsə dəyişək usbeti var. Biz bizim itimizin burada belə izi tanıyan bəndə də var. Vətənə fəxri nümayəndə də var. Rəşad dediyin nələ məndə də var. Məndə laf atması var, tableti var. Məndə laf atması var, tableti var. Biz itimizin də kapleti. Hər şeyin sığortası, kasketi. Sağ ol, sağ ol, sağ ol.